Şəhidlər ölməz, vətən bölünməz şüvarı ilə başlamağımıza əsas səbəb 1990-cı il 19 yanvar, 20 yanvar keçən gecədir. Bildiyiniz kimi bu gecədə doğma şəhərimiz Bakı şəhərinə misli görünməyən bir hücum olundu və vətəndaşlarımız şəhid oldu. Gördüyünüz kimi mənim arxa fonumda insanların sayı anbaan artır və şəhidlər xiyabanına ziyarətə gəlirlər. O şəxslərə ziyarətə gəlirlər ki, vətən yolunda canından, qanından keçən insanlar üçün bu günləri özlərinə borc bilib gəlirlər və biz də bu günləri özümüzə borc bilib bir çəkiş qrupu olaraq gəldik vətənimiz uğrunda şəhid olan insanları ziyarət edək və onları çəkib sizə göstərək. Düzdür, hər birimiz balacadan böyüyə, hər birimiz bilməlidir ki, vətənimizin demokratik vətənimizin müstəqil olmasında onların bu da deyim ki 20 yanvarın qətliamının canlı şahidi olan insanlar var ki, yaşlı nəsil nümayəndələri, onlara söz verəcəm və onlar həmən bu qətliam haqqında danışacaqlar və onlar gördüklərini bizimlə paylaşacaqlar. Şəhidlər xiyabanı boynu bükük çiçəklər Vüsalına yetməyən saya gəlməz ürəklər Məzarlar sıra-sıra başdaşları yan-bayan Bu torpaqda uyuyur sayısız igid qəhrəman Şəhidlər xiyabanı qəlbimizin yaşları Necə sevən ürəyin nakam can sirdaşları Şəhidlər xiyabanı, tarixin düyünləri Millətin məhvə məhkum düşünən meyinləri Bu üç rəngli bayrağımızın uca olması için, üç rəngli bayrağımızın her zaman zirvede olması için bu şəhidlər öz canından, qanından keçdilər. Ve bu günleri onlar şəhid oldular ki, biz gənclərə, biz cavanlara şəhidlik zirvəsini göstərsinlər. Onlar şəhid oldular ki, biz bu gözəl ölkədə demokratik və çox rahat yaşayaq. Onlar şəhid oldular ki, Azərbaycanımızı, doğma vətənimizi hər zaman belə azad görməyimizə və onlara biz hər zaman borcluyuq. Allah sizlərə rəhmət eləsin. Borc bildik, gəldik və çəkiş apardıq. İnşallah arzumdur ki, doğma Qarabağımız, doğma vətənimiz azad olsun və inşallah Qarabağımızda, Lasımızda, Kəlbəcərimizdə çəkiş aparaq və sizə çəkib göstərək. Canım, canım sevgilim, bağışla məni İstərdim qətnamın canlı şahid olan insanlara söz verim və bu günləri bir Asakalla münasibət qurduq və istərdim elə sözü ona verim və o həmən 90-cı ildə 19 yanvar, 20 yanvar keçən gecənin şahid olan bir insanla istərdim elə sözü həmən şəxsə verim. Salam hər vaxtınız xeyir. İstərdim elə siz özünüz məlumat verərdiniz. Axşam evlərimizdə idik, dinc əhali hamısı evdə idi. Bəlkə gecənin bir yaşı gördük ki, televizorlar söndürdülər, bilmədik, başımız çıxmadı, nə olub, nə olmayıb. Yəni, televiz söndü, sonra başladık, güllə səsləri işlədirdik, orada güllə səsləri, burada göstərdik, balkona çıxırdıq, gəlirdik, sonradan çoxları qorxurdular, balkona çıxsınlar, yenisinlər. Sonra səhər açıldı, çox təşvişalı keçirdik, axşam bütün gecəni narahat keçirdik, uşaqlar da balaca idi evdə, onlar da qorxurdular. Sonra səhər çıxdım, Baxdım ki, yuxarıda yasamalda qalırdım, ondan aşağıda düşəndə gördüm ki, o Elgir Tehniku var idi, İncisiyyat Universiteti, orada Salyas Kazarmadan yeri var idi, orada gördüm ki, topa topa insanlar yığışıb, skorup olmuşdu, təcili maşınları, orada yer qan, obisi qan, hamısı yəni, ölənlər yəqin qalmamışdılar orada, orada təcili maşınlar var idi, hansı ki, yaralıları daşıyırdılar. Onları ben görürdüm, hiss edirdim. Sonra 20 yar tərəfdə gələndə orada da çox böyük, belə,
canlaşma var idi, çox böyük orada ölüm bitim hansıları var idi. Getdikcə tanış olduq cemaatdan, çox böyük dəhşətli vaxtlar idi, dəhşətli hadisələr idi. Mən ömrümdə bir Xocalı hadisələri çox təsir eləmişdi, bir 20 yanvar hadisələri çox böyük təsir eləmişdi. Mənə belə həkim olunur, hər 20 yanvarda mən gəlirəm bunları, şəhidlərimizi yad edirəm, yəni ki, ailəmizdə bir yerdə gəlirik. Yəni ki, Allah onları rəhmət eləsin şəhidlərimizə. Allah rəhmət eləsin. Bəli, müəllim düz vurğuladı, onlar şahid olmuşdular və həmən hasilərin və mən getdikcə həmən şahid olan insanlara söz verəcəm. Həqiqətən də bu bizim qanlı tariximizdir və qanlı tariximizi biz bilməliyik bir vətəndaş kimi, bir gənc kimi, bir insan kimi. Çünki həmən şəxslər bizi üçün canından, qanından keçiblər və ona görə də hər bir azərbaycanlıya tövsiyəmdir ki, gəlsinlər, nəinki 20 yanvar günündə, adi bir başqa bir günlərdə də gəlsinlər, bu məzarlığı ziyarət etsinlər. Bizim qan yaddaşımızdır. Allah sizlərə rəhmət eləsin. Və getdikcə hələ ki biz davam edəcəyik və insanlara söz verəcəyik. Şəhidlər xiyabanı boynu bükük çiçəklər vüsalına yetməyən saya gəlməz ürəklər məzarlar sıra sıra başdaşları yanbayan bu torpaqda uyuyur sayısız igid qəhrəman şəhidlər xiyabanı da şəhidin məqamı böyükdür və bu məqamı böyük bilən bizim vətəndaşlarımız bu günləri şəhidlər xiyabanına gəlirlər və gördüyünüz kimi anba an sayartan insanlar böyük bir izdihamla şəhidlər xiyabanına gəlir və biz də özümüzə bir borc bilib bu xiyabana gəldik və biz üçün canından qanından torpağımız üçün canından qanından keçən insanları ziyarət etməyə Allah sizlərə rəhmət eləsin. Həmən qətnamın şahidlərindən biri bir dostumuz, bir müəllimlə biz tanış olduq. İstərdim hələ sözü ona verim və zəhmət olmasa bir kiçik bir məlumat verərdiniz. Mayıs Ağaverdiyev, Bakı Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsinin ərəb dili müəllimiyəm. Həmin gecə mənim həyatımda unudulmayacaq bir gecə kimi tarixə həkk olub. 90-cı il yanvarın 19-dan 20-sinə keçən gecə idi. Saat təxminən 11-dən etibarən şəhərdə Sovet ordusunun Quduz imperiyanın tankları əsgərləri, əslində onlara əsgər də demək olmaz, çünki əsgər yaşı bildiyimiz kimi o vaxtdan elə 18 yaş olub, onların ən kiçiyinin bəlkə də 30-35 yaşı olardı. Hamısı saqqallı vəziyyətdə, çox qorxunc vəziyyətdə olan insanlar idi. Şəhərə heç bir xəbərdarlıq edilmədən, komendant saatı tətbiq edilmədən, bu haqda əhaliyə heç bir bildiriş verilmədən onlar şəhərə müxtəlif istiqamətlərindən, o cümlədən indiki 20 yanvar o vaxt 11-ci Qızıl Ordu adlandırılan istiqamətdən şəhərə hücum etdilər və şəxsən mənim öz atam orada 20 yanvarda Şamaxınka istiqamətindən bir qədər üzü aşağı Biləcəri istiqamətində bir post qurulmuşdu, barikada qurulmuşdu. 300-400 nəfərlik bir dəstədən ibarət bir post idi və mənim şəxsən atam həmin dəstəyə başçılıq edirdi. Ora 4 tank yaxınlaşdı və tanklardan birindən bir nəfər hiss olunur ki, o onların komandiridir. Bir nəfər düşdü aşağı və cəmaata, dəstəyə doğru yaxınlaşdı. Atam onların qarşısına çıxdı və atamın əlində SSR Elmlər Akademiyasından bir bildirişi var idi ki, biz dinc əhalini heç bir dövlətə qarşı heç bir pis hərəkət niyyətimiz yoxdur. Lakin mənim atam həmin şəxsə, həmin komandirə o bildirişi təqdim etmək istəyəndə o heç ona əhəmiyyət verməyən alıb əlindən dərhal bu cür əzərək "Nas net vremya, vaxtımız yoxdur" belə bir şey deyərək əlinə arxada tanka belə işarə verdi və dərhal tankdan 4 nəfər tam bayavoy, tam silahlanmış vəziyyətdə, döyüşə hazır vəziyyətdə əllərində Kalaşnikov avtomatlarla düşüb yaxına gəldilər. İkisi atamın biri sağ tərəfdən, biri də sol tərəfdən qoluna girərək komandirin qarşısında saxladılar. Bunu artıq atam özü danışır, yəni biz nisbətən aralıdaydıq, bunu görə bilmirdik. Deyir ki, mən hiss etdim ki, o komandir artıq sağ ayağını qaldırıb mənim onun paralelində dayanmış sol ayağıma zərbə endirmək istəyir. Ona görə də mən ağırlığımı sağ ayağımın üstünə verib sol ayağımın məlum etmədən bir qədər yerdən araladım ki, çox sərt dəyməsin təbii ki. Və ki, atama dedi ki, bu cəmaata deyinə dərhal yolu boşaltsınlar. Və bizə atəş əmri verilib.
Atam deyir, mən çalışdım maksimum dərəcədə rus sözlərindən istifadə etmədən oradakı gənclərə, nisbətən orta yaşlara başa salım ki, tez dağılışsınlar. Heç bir avtomat, pistolet bu kimi sözlərdən istifadə etməyə çalışdım. Çünki əhalində bəzi təktük ola bilsin, bəzilərində tapansa yaxud ov tüfəngi var idi. Dedim ki, uşaqlar dağılışın, bunlar cəmatı qıracaq. Bəli. Və xoşbəxtlikdən həmin ərazidə indi oralar hamısı yaşayış yerləridir. İndiki yaşayış evləri o vaxt təzə-təzə tikilməyə başlayırdı. Hələ yaşayış yox idi. Bəli. Yarı tikili vəziyyətlərdə idi və bunu deyəndən sonra cəmaat hərəsi o tikillərin arxasına qazılmış özüllərə, fundamentlərə gizlənərək çətinliklə də olsa canlarını qutara bildilər. Yəni yoxsa orada böyük bir qırğın fəlakət baş verəcəkdi. Lakin təəssüflər olsa ki gözlənilən qırğın bir qədər oradan yuxarı hissədə, yəni indiki 20 yanvar ərazisində baş verdi və orada artıq cəmaata heç bir rəhm etmədən cəmaatı acımadan qırmışdılar. Gənc, yaşlı, qoca, qadın, kişi, uşaq bilmədən kimə gəldi, hətta yaşayış evlərinə indiki Şamaxın ərazisində böyük bir 16 mərtəbə vardı, onun üstündə bir globusa bənzər bir şey var. O güllələrdən deşik-deşik olmuşdu. Bütün millət hamısı Azərbaycan indiki üç rəngli bayraq altında birləşmişdi və Sovet imperiyasına qarşı yalın əlinə, silahsız əlinə meydan oxuyurdu və bugünkü şəhidlərimizin qarşısında biz həmişə təbii ki baş əyirik və bunu özümüzə bir borc bilirik, çünki o gündə canlarından keçmiş yüzlərlə soydaşımız, həmvətənimiz bugünkü müstəqilliyimizin təməlini məhz onda sərflər. Səfərimizə rəhmətli Bəxtiyar Vahabzadənindir ki üç rəngli bayrağı öz qanları ilə vətən göylərinə çəkdi şəhidlər və bugün bizim hər birimizin borcudur ki, onları anaq, onları ziyarət edək. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin. Çox sağ olun. Allah var eləsin sizə. Bugünkü çəkişimizi bitirmək üzrəyik və sonda onu demək istəyərdim ki, başın var olsun Azərbaycan. Həqiqətən də igid övladların, igid övladların var ki, vətən üçün canından, qanından keçən insanlar. Gördüyünüz kimi hələ də axın davam edir və insanların sayı anbana artır. Biz isə bugünkü çəkişimizi sona çatdırırıq və şəhidlərimizi Allah rəhmət eləsin, ruhları şad olsun. İnşallah bu çəkişimizi doğma Qarabağımızda, doğma Laçınımızda, doğma Kəlbəcərimizdə, ümumi torpaqlarımızda inşallah qeyd edək və gedək torpaqlarımızı azad edək və orada çəkiş aparaq.